Oxuduğunuz ixtisas nədir və maaş gözləntiniz nə qədərdir? Tibb Universiteti tələbələrindən soruşuruq. Oxuduğunuz ixtisas nədir və maaş gözləntisi nə qədərdir? Müalicə profilaktika 2 fakültəsində oxuyuram. Minimum 10 min yəni. Müalicə iş ixtisasında oxuyuram və seçəcəyim ixtisasa görə 5000 üzəri düşünürəm. Oxuduğunuz ixtisas nədir və maaş gözləntiniz nə qədərdir? Eczacılıq, maaş gözləntim 150 min manat. İlk olaraq əksər azərbaycanlı kimi 500-600, lap biz tibb oxuyuruq, biraz da üstünə qoyun 1000 azı. Sonra da bizim peşəkarımızdan asılıdır da, həkim kimi. Oxuduğum ixtisas ictimai səhiyyədir. Gözlədiyim maaş 1200-1300 civarında. Oxuduğunuz ixtisas nədir və maaş gözləntiniz nə qədərdir? Müalicə işi ixtisasında oxuyuram. 3000-dən başlayaraq 10 minə kimi yolu var. Oxuduğum ixtisas müalicə işi, maaş gözləntim hardasa 15-20 min arası. Müalicə profilaktika fakültəsində təhsil alıram. Hələ ki ilk işə daxil olanda 600 plus göz istəyərdim. Ondan sonra vəzifəmi layiqli yerinə yetirsəm, biraz da çox olmasını istəyərəm. Mən də eyni ixtisasda təhsil alıram. Mənim maaş gözləntim 5000 və ondan daha da artığı. Sizin maaş gözləntiniz nə qədərdir? Şərhlərdə bildirməyi unutmayın.